Vətən müharibəsi nəticəsində işğaldan azad edilən ərazilərə böyük qayıdışın təmin edilməsi ilə yanaşı bu yerlərin turizm potensialının artırılması da diqqət mərkəzindədir. Suqovuşan və Naftalan Vahid Turizm Məkanının yaradılması məhz buna xidmət edir. Hazırda Naftalanda Turizm İnformasiya Mərkəzinin açılışı həyata keçirilir. Bu barədə ətraflı məlumatı bizlə birbaşa bağlantılı olan əməkdaşımız Xaliq Qurbanlı verəcək. Xaliq, hər vaxtınız xeyir olsun. Salamlayıram sizi. Buyurun, eşidirik. Salam Alidə, sizi və tamaşaçıları yenə də qeyd edim ki, keçmiş təmas xəttində yerləşən və turizm potensialı ilə dünyaya səs salan Naftalan şəhərimizdən salamlayıram. Bəli, son illər Naftalanımızın turizm potensialının inkişaf etdirilməsi, eləcə də ölkə prezidentinin müvafiq göstərişlərinə uyğun olaraq Suqovuşanla Naftalanın vahid turizm məkanda birləşdirilməsi məqsədi ilə işlər davam etdirilir. Elə bu məqsədlə də hal-hazırda Naftalanda Dövlət Turizm Agentliyinin xətti ilə Naftalan İnformasiya Mərkəzində bir neçə dəqiqədən sonra açılış olacaq ki, məhz bu mərkəzdə Naftalanın ümumilikdə turizm potensialı haqqında həm yerli, həm də xarici turistlər buradan məlumat ala biləcəklər. Ümumilikdə Naftalanın turizm potensialı hansı istiqamətdə inkişafından bağlı nə kimi işlər görülüb? Bununla bağlı bizə canlı bağlantıda Dövlət Turizm Agentliyinin əməkdaşı Zar müəllim məlumat edəcək. Zar müəllim, xoş gördük sizi. Xoş gördük, təşəkkürlər. Ümumilikdə Naftalanın turizm potensialının inkişaf etdirilməsi istiqamətində Dövlət Turizm Agentliyi, o cümlədən yerli icra qurumu bir çox tədbirlər, silsilə tədbirlər görür hal-hazırda. Və bu tədbirlər Dövlət Turizm Agentliyinin hazırladığı konseptual turizm inkişaf konsepsiyasına əsasən aparılır. Misal olaraq, deməli, Naftalan şəhərində 36 turistlər üçün istiqamət verici işarələrin quraşdırılması, o cümlədən Naftalan şəhərinin hər iki giriş və çıxışlarında turizm məlumat lövhələrinin quraşdırılmasını və bugün şahidə olacağımız Turizm İnformasiya Mərkəzinin açılışı, əlavə olaraq deməli, veloturlar və velosiped kirayəsi məntəqəsinin açılışını misal göstərmək olar. Əlavə olaraq, Naftalan şəhərinin ümumiyyətlə turizm potensialını əsas götürərək biz Naftalan şəhərinin ətrafında Suqovuşan, o cümlədən digər turizm koridorlarının yaradılması istiqamətində də müəyyən işlər görülür. Ümumilikdə hal-hazırda Naftalan şəhərində nə qədər sağlamlıq ocaqları həm yerli və həm də xarici turistlərin xidmətindədir. Ancaq baxmayaraq ki, dünyada pandemiya şəraiti hökm sürür, ümumilikdə bu günə kimi Naftalanın nə qədər turist gəlmişdir və gələcəyə proqnozlaşdırılır? Hal-hazırda bugünkü tarixə qədər Naftalan şəhərində pandemiya dövründən sonraki dövrü, yəni bu ilə əhatə etsək, biz 17 min turist ziyarətçi belə deyək, qeydiyyata almışıq. Lakin bu göstərici 2019-cu ildə bildiyiniz kimi 40 mini də aşmışdı və bizim hədəflərimiz 40 min yox, ondan 2 qat, 3 qat daha çox ziyarətçinin qəbul edilməsidir. Təşəkkür edirik, uğurlar arzulayırıq. Qeyd edək ki, Naftalanın turizm potensialına töhfə verəcəyi ən böyük layihələrdən də biri ölkə prezidentinin sərəncamına əsasən Naftalan, Qaşaltı, Tapqara qoyunlu, Talış, eləcə də Suqovuşan və ümumi uzunluğu 22 km olan avtomobil yolunun tikintisidir ki, bu ilin sonuna qədər həmin avtomobil yolu tam təhvil verildikdən sonra Naftalana gələn yerli və xarici turistlərin həm də Suqovuşanımıza və digər işğaldan azad olmuş dədəbaba torpaqlarımıza səfərləri də təşkil olunacaq ki, bu da Naftalanın eləcə də işğaldan azad olunmuş ərazilərimizin turizm potensialına öz töhfəsini verəcək. Ali də bizdən hələ ki bu qədər, buyurun, söz yenidən sizlədir. Xaliq, bizə və tamaşaçılarımıza ətraflı məlumat verdiyinizə görə sizə və müsahibinizə təşəkkür edirik.